Hərbi geyim formalarının daşınmasına dair sərəncam 2001-ci ildə imzalanıb. Sərəncama əsasən yalnız hərbi xidmətdə 20 il və ya daha artıq qüsursuz xidmət edən, həmçinin xidmət illərindən asılı olmayaraq Azərbaycan Respublikası və Silahlı Qüvvələri qarşısında xüsusi xidmətləri olan şəxslərə ehtiyata və ya istefaya buraxılarkən hərbi geyim formasını daşımaq hüququ verilə bilər. Silahlı qüvvələrdə xidməti davam etməyən digər şəxslər isə hərbi geyim formalarını daşıya bilməzlər. Buna baxmayaraq, Vətən müharibəsindən sonra hərbi formalardan sui-istifadə halları çoxalıb. Hərbi geyimlərin satışı istiqamətində məhdudiyyətlərin olmaması, mağazalarda açıq satışın həyata keçirilməsi belə halların daha da artmasına şərait yaradır. Hərbi polis formanı qanunsuz daşıyan şəxslərə qarşı mütəmadi reydlər keçirir. Qanundan kənar hallara yol verənlər cərimələnir. Müvafiq qurumlar tərəfindən, eyni zamanda hərbi polis tərəfindən bu şəxslər barəsində tədbir görülür, görülməkdə davam edir və həmin şəxslər profilaktik olaraq məlumatlandırılır. Eyni zamanda onların qeydiyyatı aparılır və inzibati məsuliyyətə cəlb olunması üçün aidiyyatı qurumlara məlumat verilir. Ekspertlər isə deyirlər ki, sui-istifadə hallarının aradan qaldırılması üçün cərimələr sərtləşdirilməli, hərbi geyimlər inventarlaşdırılmalıdır. Onları alan şəxslərdən sənədlər tələb olunmalıdır. Müvafiq qoşun növündə xidmət edirsə, ona bu forma satıla bilər, amma onun şəxsiyyət vəsiqəsi və yaxud da həmin qurumda xidmət etdiyini təsdiqləyən zabitin və ya hərbi qulluqçunun vəsiqələri var. O vəsiqələr alınır, həmin inventar nömrəsi bu vəsiqədə daşıyan şəxsə satıldığına bayır müvafiq qeydlər edilir. Ondan sonra əgər bu inventar nömrəli geyimlər aidiyyəti olmayan insanlar üzərində aşkarlanarsa, biz rahatlıqla bunu mağazadan hansı hərbiçinin alıb kimə verdiyini araşdıra bilərik. Hərbi formadan və qazi adından sui-istifadə torpaqlarımızın azad edilməsi uğrunda zəhmət çəkən digər hərbiçilərimizin əziyyətinə, canından keçən şəhidlərimizə də hörmətsizlikdir. Sosial şəbəkələrdə belə məsələlər yayımlayıb, yoxlayanda görürlər ki, heç bu veteran da deyil, amma o veteranların adına da, onların xidmətlərinə də bunlar xələl gətirirlər. Ona ki, minlərlə bizim veteranlarımız, necə deyim, səliqə sahmanla xidmət ediblər, bu qəhrəmanlığı qazanıblar, bu adı hörmətlə onlar daşıyırlar. Biz istəmirik ki, bəzilərdə onların xidmətlərinə kölgə salsınlar. Hərbi geyimdən istifadə həm də vətənpərvərlik və sosial məsuliyyət məsələsidir. Bunu hər hansısa problemin həlli istiqamətində alətə çevirmək yol verilməzdir. Azərbaycan konstitusiyayla idarə edilən demokratik dövlətdir və hər bir vətəndaş öz haqqını qanun çərçivəsində təmin edə bilər. Sabir Bilalov, Niftullah Məmmədli, Qəhrəman Məmmədov, AzTV Xəbər.